Herkese selam. Bugün de din kitabından test tapşırı nümunələri variant 2-dən 40-42-ci sualları həll edirik. Mətnə əsasən həll eləməliyik. Deməli mətnində sərhəd xidmətindən daxili qoşunlardan filan-filan verilib. Mən birbaşa keçirəm şərtə. Onun əsasına baxacağam. Birinci şərtə mənə deyir ki, hərbi hava qüvvələri, bunu qırmızıya alıram. Başa vurduğum sonra apreldə təxris olunacaq, bunu da qırmızıya alıram. Nəvəsini ziyaret edirsə, mənə söhbət buradan ata, baba, əmi, kuzen, qardaşdırsa, babadan söhbət gedir. Deməli, baba olacaq. Avtobusla gəlib. Qalxıram yuxarı. Deyir, mənə hərbi hava qüvvələri, götürdüm hərbi hava qüvvələrini. Mənə deyir ki, apreldədir. Apreldə aldım belə qırmızı dariyə. Təxriz olacaq. Nəvəsini görməyə gəlsə, bu baba da, babanı da aldım belə qırmızı dariyə. Bildim ki, avtobusla gəlib, bunu da aldım qırmızı dariyə. Bitti, birinci şərt bitti. İkinci şərt, iyulda təxriz olacaq. İyuldusa, iyulda belə getdi, göynə işarə elədim. Hərbi dəniz qüvvələrinin matrosu. Aha, deməli bu hərbi dənizdir. Matros, bir dənə matros var, bu da erdi. Eri də tapdım. Matrosu olan qardaşı oğlunu görməyə qatarla gəlib. Qardaşı oğlunu görməyə gəlibsə, qatarı götürərəm mən burada, qatar. Qatarı götürdüm. Qardaşı oğlunu görməyə gəlibsə, ata ola bilər, əmi ola bilər məncə. Bu qalsın. Sonra deyir ki, sərhəd xidmətində yaşılla qeyd elədim. K, aha, deməli K sərhəd xidmətindədir. K, oktyabrda təxris olmayacaq deyir ha. Olmayacaq. Oktyabrda təxris olmayacaqsa, ikisi oktyabrdadır. İyul, aprel artıq bağlanıb, deməli bu yanvardadır. Yanvarda. Onu görməyə qohumu TR ilə gəlib. Bilməm ama hansı qohumudur, amma TR-ni biləm ki, 100% TR ilədir. Bunu da aldım yaşılla. Sonra, N daxili qoşunlara xidmət etmir. Etmir. Daxili qoşunda deyilsə, burada bizdə qalıb əlimizdə bir dənə quru qoşunları. Deməli, quru qoşunlarında bu xidmət edəcək. Üzdə N. N-də tapdım ki, bu N quru qoşunlarındadır. Onun yanına qardaşı gəlib. Aha, deyir ki, qardaşı gəlib. Özü deyir ki, qardaşı gəlib. Nə ilə gəlib? Motosikletə minməyib. Aha, motosiklet deyilsə, mənim əlimdə bir dənə taksi qaldı. Taksi ilə gəlib. Sonra bizə deyir ki, M, yəni M-i görməyə kuzeni gəlib. M hanım. M-i görməyə kuzeni gəlib. Aha. Nə ilə gəlib? Bir dənə variant var. Motosikletlə gəlib. Onu da bildik. Və salam. Bitti. Sonra bizə deyir ki, 40-cı sualda. Oktyabrda təxris olunacaq şəxslər kimdir? Oktyabrda bu K ola bilməz, özü demişdi. Ona görə bu D variantını sildim. Sonra, R ola bilməz. Çünki baxsaq, diqqətlə baxsaq. R göy dairədədir. İyulda göy dairədədir. R deməli İyuldadır. R də sildim, A variantda getdi. Aha. İndi. M. Ola bilməz. Daha doğrusu M oktyabrda. Çünki M, baxın. Yaşıl, M sarı dairənin içindədir. Yaşılda yanvar, iyul, aprel. Biri iyuldadır, biri iyuldadır, apreldədir, yanvardadır. Vəsələm, ikisi oktyabrdadır. M deməli o iki nəfərdən biridir. Çünki sarı dairənin içindədir. Biri M-dir. Bu sualda biri M-dir. İndi. Baxıram nəyə? Baxıram N-ya. N qara dairənin içindədir, qara dairənin. Bu da həmçinin yaşılla, göy, qırmızıya içində deyilsə, N də deməli oktyabrdadır da. Baxın, burada yazılıb, yaşıl dairənin içində yanvar, iyul, göy dairənin içində, qırmızı dairənin içində aprel. Deməli, bu N-in də ona aidiyyət yoxdur. Və salam. Deməli, M ilə N bizə oktyabrın payına düşəcək. M ilə N. Bu da bizə verəcək Y variantını. Sonra 41-ci sual asandır. Bax, deyir, quru qoşunlarında xidmət edən əsgəri görməyə kim gəlir? Bu elə N daxili qoşunlarında xidmət etmir. Onun yanına qardaşı motosiklet də minməyib. Qardaşı özü deyir də, daxili qoşunda deyilsə, N. İn, qara dairə, quru qoşunda da yanına da qardaşı gəlib. Vəssalam. Bu da deməli olacaq nə? C variantı, qardaşı gəlib. 42. Deyir, mətində verilənə görə aşağıda hansı və yaxud hansıları müəyyən etmək mümkündür. Hərbi hava qüvvələrində xidmət etdiyini kiminsə. Hərbi hava qüvvələrində. Baxıram. Hərbi hava qüvvələrində apreldədir. Bu qırmızı dairənin içindədirsə, bu K ola bilməz, M ola bilməz, N ola bilməz, R də, onsuz da matros, L-dir. Bax, bu sualın cavabı birincidə.
Bu elde. Takmak oldu da. Demeli bize bir lazımdı. Yani yalnız 3 variantı getdi. Yalnız 1-2 getdi. D variantında 1 yoxdu getdi. Ya bizdə 1-2-3 olacaq ya da 1-3 olacaq. İndi 2-yə baxıram. Kimin daha tez təxriz olunacağını? Kimin daha tez təxriz olunacağını? Kimin daha tez təxriz olunacağını? Apreldə, daha doğrusu yanvarda, baxıram yanvarda K'dır. Kimin daha tez təxriz olunacağını? Yanvarda təxriz olunacaq. Bilinmir axı burada. Digəri yanvarda təxriz olunacaq. Çünki burada il verilməyib. Ona görə bu ikini necə bilək? Tez kim hansı təxriz olunacaq? İki deyil. Kimin ziyarətinə qohumun avtobusuna gəldiyini. Avtobusuna kim gəlib? Baxıram avtobusanı. Avtobus bizdə deməli qırmızıdır. Baxıram qırmızı aprel ayında hərbi hava qüvvələri. Bu da K ola bilməz, M ola bilməz, R ola bilməz, N ola bilməz. Qırmızı deyil. L-dir də. L-in yanına gələ bilər. Bu da L-dir. Daha doğrusu bəli, L-dir. Bu da olur nə? 3 düz oldu da. Bizdə 3 düz oldusa, 2 düz olmadısa bu hansı variant oldu? B variantı oldu. B variantı düzgün cavabdır.